Ermənistanda üzərində Azərbaycan bayrağı olan pivə satışa çıxarılıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, məşhur şirkətlərdən birinin istehsal etdiyi spirtli içkinin görüntüləri Ermənistanda rezonans doğurub. Məsələ ilə bağlı qonşu ölkənin qida təhlükəsizliyi üzrə dövlət qurumu açıqlama verib. Azərbaycan bayrağlı pivənin daxili bazara ayaq açmasının Avrasiya İqtisadi İttifaqı çərçivəsində əldə edilmiş gömrük razılaşmasına uyğun olduğunu bildirib. Belə ki, həmin məhsulun məxsus olduğu brend futbol üzrə Avropa çempionatının sponsorlarından biridir və bu səbəbdən Rusiyadakı zavodda çempionatda iştirak edən ölkələrin bayrağı ilə məhdud sayda pivə istehsal edib. Həmin məhsulun bir hissəsi isə Ermənistana ixrac olunub.